Ermənistan Silahlı Qüvvələrinin bölmələri oktyabrın 29-cu gün ərzində və 30-una keçən gecə cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqeyləri və yaşayış məntəqələrimizi müxtəlif silahlardan, o cümlədən artilleriya və raketlərdən atəşə tutub. Döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə, Xocabənd və Qubadlı istiqamətlərində davam edib. Düşmənin hücum etmə cəhdlərinin qarşısı qətiyyətlə alınıb. Cəbhənin müxtəlif istiqamətlərində Ermənistan silahlı qüvvələrinə qarşı görülən cavab tədbirləri nəticəsində düşmənin şəxsi heyəti arasında ölən və yaralananlar var. Dünən gün ərzində və gecə saatlarında cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, 2 ədəd SU-25 təyyarəsi, 3 ədəd T-72 tankı, 1 PDM, 2 ədəd Smerç və 1 ədəd BM-21 qrad yayılım ateşli reaktiv sistemləri, 10 ədəd müxtəlif tipli topu, 10 ədəd Gvazdika özü yeriyən haubitsası, 1 ədəd OSA Zirayka, 1 ədəd P-18 radiolokasiya stansiyası, 4 ədəd avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Hazırda qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir.